Artıq ənənə halını alan və 9-cu dəfə Bakının ev sahibliyi etdiyi Bakı Qlobal Forumu qlobal məsələlərin müzakirə edildiyi əhəmiyyətli platformaya çevrilib. Bu il forumda 53 ölkədən 400-ə qədər nümayəndə, o cümlədən dövlət və hökumət başçıları, sabiq dövlət və hökumət başçıları, gənc liderlər iştirak edir. Bu platformanın fərqi həm də ondadır ki, o çox şaxəli müzakirə panelidir. Davos İqtisadi Forumu iqtisadi, Münhen Təhlükəsizliyi Forumu təhlükəsizliyi məsələlərini müzakirə edirsə, Bakı Qlobal Forumu universal xarakter daşıyır və qlobal miqyasda narahatlıq doğuran siyasi, iqtisadi, humanitar və digər məsələləri nəzərdən keçirir. Bu həm də o deməkdir ki, Bakı yenidən beyin mərkəzlərinin, beynəlxalq əhəmiyyətli problemlərin müzakirə olunduğu, həll yollarının axtarıldığı məkana çevrilir. Bu vaxta qədər Azərbaycan bu platformadan həm də Ermənistanın təcavüz faktı barədə beynəlxalq ictimaiyyəti məlumatlandırıb. Post-münaqişə dövründə isə diqqət sülhün möhkəmlənməsinə yönəlib. Zəngəzur dəhlizinin açılması ən təməl elementlərdən biridir. Regionda gələcək sülhün bərqərar olması üçün. Əgər bizə bu imkan verilməsə, sülh haqqında danışmaq çətin olacaqdır və Azərbaycanın bütün normal dinç birgə yaşayışla bağlı olan cəhdlərinin faydası, nəticəsi olmayacaqdır. Odur ki, Azərbaycanın hüququ var bunu tələb etməyə. Qlobal Bakı forumlarını ənənəvi olaraq hər il qeyri-hükumət təşkilatı kimi artıq çox yüksək beynəlxalq nüfuza malik olan Nizami Gəncəvi Beynəlxalq Mərkəzi təşkil edir. Bu mərkəz Azərbaycan Prezidentinin 23 dekabr 2011-ci il sərəncamına əsasən təsis edilib. Mərkəz Azərbaycanda təsis olunmasına baxmayaraq qərar verici qurumu dünyanın nüfuzlu ictimai və siyasi xadimlərindən təşkil olunmuş beynəlxalq idarə heyətidir. Bu isə onun əlaqələrinin şaxələnməsinə, nüfuzuna əhəmiyyətli dərəcədə təsir göstərən faktordur. Bakı beynəlxalq platforması geosiyasi, geoiqtisadi proseslərin çox ciddi şəkildə təzahürü fonunda baş tutmaqdadır və təsadüfü deyir ki, biz beynəlxalq Bakı forumunun əgər mövzularına da baxsaq görərik ki, orada indi bəşəriyyət üçün çox vacib olan mövzular özə əksini tapmaqdadır. Forum artıq digər beynəlxalq platformalar kimi dünyanın bir trendinə çevrilməkdədir. Platforma çox vacib məsələlərin həllində əsas rollardan, aparıcılardan birinə çevrilmişdir. Bakı Qlobal Forumu dünyanın qarşısında duran çağırışları müzakirə eləmək üçün kifayət qədər təcrübəli, imkanları olan bir quruma çevrilibdir. Dünyanı narahat eləyən təhlükəsiz məsələlər müzakirəsi, bilir ki, bugünləri Ukrayna-Rusiya arasında baş vermiş hadisə ilə əlaqədar proseslərin Avropadakı olan təhlükəsiz təhdidlərin müzakirəsi, bunun nəticəsində böyük ərzaq problemi artıq yaranmağa başlayır. Bu ilə bağlı müzakirələr öz əksini tapacaq. Təşkilatın keçirdiyi ənənəvi forma Bakının ev sahibliyi etməsi isə ölkəmizin beynəlxalq siyasi iqtisadi münasibətlərin fəal, vacib iştirakçısına çevrilməsini təsdiq etməklə yanaşı Bakının bu proseslərdə rolunu bir qədər də artırır. Vüsal Mətləb, ASTV Xəbər.